Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Putin əmr verdi. Ölüm kervanı hərəkətə keçdi. Ukrayna ordusu Puskuda Rusiyanın uzunluğu 65 kilometrə çatan hərbi kervanı Kiyev istiqamətində irəlləməyə başlayıb. Mətbuat az xəbər verir ki, bu barədə Reuters agentliyi ABŞ-ın Maharpik şirkətinin görüntülərinə istinadən məlumat yayıb. Bildirilir ki, buna qədər hərbi kervan Kiyevdən 60 kilometr məsafədə mövqe tutmuşdu. Bildirilir ki, hərbi kervanda hava hücumundan müdafiə sistemləri, ağır silahlar və çox sayda hərbiçi var. Məlumata görə, Ukrayna hərbiçiləri hərbi kervana müdaxilə etmək üçün müxtəlif yerlərdə pusqular hazırlayıb. Xarici kivlərdə Putinin ölüm kervanı kimi təqdim edilən hərbi kervanın yaxın saatlarda Kiyev ətrafına çatacağı gözlənilir.